Baş mütəşəkkil cinayətkarlıqla mübarizə dairəsinin əməkdaşları silsilə əməliyyatları həyata keçiriblər. Nazirliyin əməkdaşlarının Novxanı bağlar massivində həyata keçirdikləri əməliyyatı zamanı əvvəllər məhkum olunmuş qurban Sultanov saxlanılıb. Onun qeyd edilən ünvanda yaşadığı evin həyətinə baxış zamanı yaş vəziyyətdə çəkisi 112 kg olan 2472 ədəd narkotik tərkibli çətənək yolu aşkarlanıb. Həmin şəxsin evindən isə ümumi çəkisi 34 kg 500 gram qurulmuş marixuana və 2 ədəd elektron tərəzi də aşkar edilib. Əməkdaşların Sabunçu rayon Məştağa qəsəbəsində həyata keçirdikləri digər bir əməliyyat zamanı isə Rahim Ağayevin yaşadığı evin həyətinə baxış keçirilib. Əməliyyat zamanı onun evindən 255 ədəd aqrotexniki qaydada qulluq edilmiş çətənə bitkiləri aşkarlanıb. Əməkdaşlar tərəfindən keçirilən sonuncu tədbir zamanı isə qanunsuz olaraq odlu silah sursat saxlayan şəxs tutulub. Əməliyyat zamanı Bərdə şəhər sakini əvvəllər dəfələrlə məhkum olunmuş Azər Süleymanov saxlanılaraq istintaqa təqdim edilib. Onun əvvəl baxış zamanı Predator Makarov markalı tapanca, həmin odlu silaha məxsus 35 ədəd patron aşkarlanıb. Qeyd edilən faktlarla bağlı Baş İdarədə Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işləri başlanıb və təqsirləndirilən şəxslər barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda qeyd olunan hüquqa zidd əməllərin tamı və hər tərəfdə araşdırılması istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir.